Son günlər havanın temperaturunun həddən artıq yüksək keçməsi meteo həssas və ürək damar xəstəliyindən əziyyət çəkən insanlar üçün bir sıra çətinliklər yaradıb. Həkimlər isə bu cür insanlara saat 10-dan 18-ə qədər günəş şüaları altında gəzməməyi tövsiyə edirlər. Biz isə sizlərə kiçik bir test vasitəsilə havanın nə qədər isti olduğunu göstərməyə çalışacağıq. Cəmi bir neçə dəqiqə kifayət elədi ki, asfaltın üzərinə vurduğumuz yumurta bişmiş hala çevrildi. Açıq havada günəş şüalarının altında çalışan insanlar havanın istiliyini daha çox hiss edirlər. Onlar belə hava şəraitinin insan səhhəti üçün nə qədər zərərli olduğunu yaxşı anladıqlarından, günəşin yandırıcı şüalarından qorunmağa çalışdıqlarını deyirlər. Biz səhər saatlarından elə bir ki, 6-dan 7-dən başlayırıq, günorta 1-ə qədər işləyirik. Birdən sonra işi saxlayırıq. Saxlamamızın da səbəbi odur ki, havana çox istidir, qızmar keçir burada. Axşam saat 6-dan sonra, sərin düşəndən sonra işləyirik. Hava gündüz çox isti olduğuna görə işləmək mümkün deyil, ona görə də işlətmirik işçilər. Sakinlər isti havada sərinliyə axtarışına çıxırlar. Əsas diqqət isə uşaqlara yönəlib ki, günün şüaları onları vurmasın. Belə isti görməmişəm mən. Saat 12-dən sonra, gündüz saat 12-dən sonra yaşanmaz hala gəlir çıxır. Çünki 12-yə kimi çalışır işlərimizi görək qutaraq, ondan sonra saat 5-6 radələrindən sonra çölə çıxma mümkün olur. Uşaqları ancaq və ancaq istidən qorumaq və bacardığımız qədər sərin yerdə saxlamaq. Yəni ventilyatorla, sərin keçlə və yaxud da kondisioner olan bir otaqda saxlayırıq ki, isti gün vurmadan əziyyət çəkməyək də ən azından. Sürücülər isə günəşli saatlarda kondisioner sistemi olmayan nəqliyyat vasitələrindən istifadəni məsləhət bilmirlər. Hətta bunun təhlükəli olduğunu bildirirlər. Tövsiyə edirəm, kondisioner olmayan maşınlar günün bu vaxtlarında yola çıxmasınlar, sərin vaxtlarında, səhər və axşam çağlarında istifadə etsinlər. Çünki kondisionersiz maşında bu yolda, bu istidə gəzmək çox təhlükəlidir. Kənd təsərrüfatı ilə məşğul olan insanlar da səhər hava istinənə qədər, axşam isə havalar sərinlənəndən sonra çalışmalıdırlar. Səhər saat 11-dən axşam 17-18-ə qədər işləməmək tövsiyə edilir. Təcili tibbi yardıma gün vurmə ilə əlaqədar müraciət edənlər də artıb. Günə 25-30 xəstəyə baxıram. Əsasən təcili olan hipertonik xəstələrdir. Ondan sonra anormal istilərlə əlaqədar baş ağrılardır, ürək çatışmamazlığı belə xəstələr daha çoxdur. Həkimlər deyir ki, insan orqanizmi xarici mühitin temperaturu bədən temperaturundan bir qədər aşağı olanda daha rahat fəaliyyət göstərir. İsti havada bədəndən artıq su buxarlanıb çıxdığına görə mayedən çox istifadə etmək lazımdır. Ürək xəstələri, təzyiqli xəstələr belə havalarda səhər saat 10-dan axşam 18-19-a kimi günəş şüalarının altında gəzməkləri məsləhət görülür. İndiki belə istilərdə qəbul olunan mayenin miqdarı 3 litrdən yuxarı olmalıdır. Bunu da birbaşa, birdən 3 litr yox, hissə isə qəbul eləmək lazımdır. Çox qıcıqlandırıcı, duzlu yeməklərdən uzaq olsunlar ki, bədən daha da artıq maye tələb etməsin. Parlaq günəş altında işləməkdən həssas insanlar qorunsunlar. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamenti iyul-avqust aylarında anomal istilərin müşahidə ediləcəyini bildirir. Nərmin İbrahimova, Aqil Əsədov, Kürdəmir.